Gərək onu sualla. A plus B 14 olarsa, T vurayını tapın. Deməli, 3 dənə ədədin cəmi məndə neçə ola bilər? Ya 1 yadda qala bilər, ya 2 yadda. Deməli, aynən B-nin cəmi də məndə. Bir-birinə qonşu ədədlər olmalıdır. B 6, A 8 olanda ödəyir. Gəlirəm, A-ya 8 versəm. 3 dənə 8-i topluyuram. 20, 4. Ən neçə alır məndə? 4. 2 yadda qalıbdırsa, 3 dənə ədədin cəmində də el aşağıya olduğu kimi düşübdürsə, deməli, T ilə N-in cəmi məndə T plus N bərabərdir 8-ə. A-lara 8 versəm, bir dənə də onluq burada yadda qalmışdı, 24, bir də yadda neçə eləyir, 5. 2 dənə də onluq yadda qaldı, B-6 idi, 2 dənə də onluq üstünə gəldim, elədi 8. Baxıram, T ilə N hansı ədədləri ala bilər? 0, 8. Ala bilməz, çünki artıq 8 alıb. 1, 7 ala bilər, heç bir rəqəmdən istifadə eləməmişəm. 2, 6 ala bilməz, çünki B artıq 6-dan istifadə eləyib. 3, 5 ala bilməz, çünki İ-də 5-dən istifadə eləmişəm. 4, 4 ola bilməz, çünki ikisi də eynidir. Məndən hasilini soruşurdu. 1 vuraq 7 nəyə bərabərdir məndə 7-yə. Düzgün cavab nə olur? B variantı 7-dir. 11-ci sualda İ üstə gəl N 3 olarsa aşağıdakilərdən hansının olma ehtimalı daha azdır? T üstə gəl N 3 dənə ədəddən onlardan biri ilə qutarıbdırsa, deməli T üstə gəl N məndə bir onluq yadda qalıb keçib bu tərəfə. Burada sonuncu sütunda 3 dənə A-nın cəmi Ə ilə qutarıbdırsa, deməli məndə burada da 3 dənə A-nın cəmi Ə ilə qutarmalı idi. Ə ilə qutarmayıb İ yazmışamsa, Ə-nin üzərinə 1 gəlmişəm. İ nəyə bərabərdir? Ə üstə gəl 1-ə. Bunların ikisində cəmi İ plus Ə 3-ə bərabərdirsə, deməli 2 neçə ala bilər? İ 2 ala bilər, Ə neçə ala bilər? 1 ala bilər. Gətirib yazsam yerinə, Ə 1 olursa, deməli A-nın qiyməti 3 dənə ədədi toplayıram, axırı 1-lə qutarırsa, 7-dir. A neçə aldı məndə? 7-dir. Baxıram, A 7-dirsə, burada A-lara 7 yazanda 2 onluq yadda qalırsa məndə, deməli B 5-dir ki, 2 dənə onluq oradan gəlib məndə toplanıb 7 eləyib. İ-nin qiyməti neçə idi? Məndə 2. Gəlirəm indi T ilə N-in ala biləcəyi qiymətlərə. T ilə N neçə ala bilər məndə? T ilə N-in cəmi 8-dir ki, toplanır 8 eləyir. 2 onluq oradan yadda qalır. 10 eləyir ki, el olduğu kimi aşağı düşür. 0-ın üstünə 8 gəlirəm. Neçələrdir 8? Deməli, T ilə N 0-dan 8 ala bilər. O 1, 7 ala bilməz. A artıq 7 alıb. 2, 6 ala bilməz. İ artıq 2 alıb. 3, 5 ala bilməz. B artıq 5 alıb. 4, 4 ala bilməz. Artıq bu ədədlərdən istifadə eləmişəm. Gəlirəm, baxıram, elin ala biləcəyi qiymətlər hansılar qaldı məndə. 0 istifadə eləmişəm. El bərabərdir. 3 ala bilər. 4 ala bilər. Hansıdan istifadə eləməmişəm, solları yazıram. 6 ala bilər. 9 ala bilər. İndi gəlirəm, variantları oxuyuram. El T-dən kiçikdir. Elə 8 götürsəm, el T-dən neçə halda kiçikdir? 3 8-dən kiçikdir, 4 6. Neçə halda kiçik oldu məndə? 3 halda. El B-dən böyükdür. El B-dən neçə halda böyük olacaq məndə? Baxıram. B-yə neçə vermişəm? 5, 3, 4. 2 halda məndə el B-dən böyükdür. 6 və 9 halında. 2 halda el B-dən böyükdür. Gəlirəm, el tək rəqəmdir. El 3, 9 alanda tək rəqəmdir. Deməli, 2 halda məndə el tək rəqəmdir. El 3-ə bölünür. 3 3-ə bölünür, 6 3-ə bölünür, 9 3-ə bölünür. Neçə halda 3-ə bölündü? Məndə 3 halda. El A-dan böyükdür. A neçədir? Məndə 7. 3 7-dən kiçikdir, 4 7-dən kiçikdir, 6 7-dən kiçikdir. Hansı halda məndə 7-dən böyükdür? A 7-dən 9. Bu hansı halda oldu? Bir halında. Deyir ki, hansı halın olma ehtimalı daha azdır? Düzgün cavab Y variantı. 12-ci sualda baxıram. Nöqtə hardadır birinci məndə? Sol küncdə. Keçdi sağ küncə, düşdü aşağıya. İndi harda olmalıdır məndə? Sol küncdə.
Burada baxıram, o da hansı variantlardadır? C-də deyil, B-də deyil, D-də deyil. Qalıram A ilə Y-nin arasında. İndi baxıram ağ dairə necə hərəkət elədi? Buradadır. Sonra düşdü aşağı bura, keçdi bura. İndi harda olmalıdı məndə? Yuxarıda. Baxıram ki, A variantında yuxarıda deyil, Y variantında amma yuxardadır. Düzgün cavab Y variantı. Gələk 13-cü suala. Qalına 13-cü sual operatordur məndə. Hansı qaydadır? A kvadratı çıxılsın B-yə. Yəni 2-nin kvadratı çıxılsın 1. Neçə eləyir məndə? 3. Axırıncı görürəm ki, hamısında ödəyir. 7-nin kvadratı 49. 49-dan 9 çıxıram 40. 5-in kvadratı 25. 25-dən 20 çıxıram 5. 8-in kvadratı 64. 64-dən 3 çıxacam 61. Düzgün cavab B variantı. 14-cü sualda 3 eyni ölçüdə şəffaf şüşə lövhə üzərində boya ilə fərqli naxışlar vurulub. Sonra bu lövhələri üst-üstə qoymaqla aşağıda göstərildiyi kimi yeni naxışlar əldə edilib. 3 lövhə üzərində naxışı müəyyən edin. 3-cü lövhəni məndən soruşursa, deməli mən 3-cü lövhə harada iştirak edibsə onlara baxıram. Baxıram ki, 2-ci və 3-cü şəkildə iştirak edib. Onlarda baxıram, ortaq olan xətt hansıdır məndə? Aşağı baxın, bu xətt. Bu xəttə baxıram ki, bu deməli məndə nədə olubdur? 3-cü lövhədə. Baxıram ki, o xətt cavablarda məndə hansındadır? B variantında. Düzgün cavab B variantı.